Əvvəla biz səni salamlayırıq. Əkrəm, bizim əməkdaşlarımız bir müddət öncə Mehman Ağayevanla 2 saniyə unutam orta məktəbdə olmuşdular. Məktəb öz sinifinin əlaçı və istedadlı şagirdlərinin adını bizə vermişdi. Onların içində sən də varsan, təbrik edirik, uğurların bol olsun inşallah. Biz səni yaxından tanıyırıq. Sən də özünü təqdim elə, səni izləyən digər şagirdlər, digər həmyaşların da səni yaxından tanısınlar. Mən Əşrəm İskəndərov, Saatlı rayonu Həvətovan adına bir nömrəli tam orta məktəbdə təhsil alıram. 6-cı sinif şagirdiyəm. Çox gözəl. Biz müşavirəmizdən öncə söhbətimizdə məlum oldu ki, sən artıq bir sari Səməd Vurğun adına məktəbdə təhsil alırsan. Çox gözəl. Bəs hansı peşən sahib olmaq istəyirsən Əşrəm? Hüquqşünas. Hüquqşünas olmaq istəyirsən, çox gözəl. Niyə görə bəs hüquqşünas? Vəkilliyə xoşundur. Öz şəxsi istəyində yəqin ki, çox gözəl. İnşallah gələcəyin gözəl, peşəkar bir hüquqşünas olarsan, biz də gələn müsahibəmizi səndən şagird olaraq yox, bir hüquqşünas olaraq götürərik. Bəs hansı dərsləri daha çox sevirsən məktəbdə? Coğrafiya, tarix, fizika, Azərbaycan dilisi. Çox gözəl. Bəs hansı müəllimləri daha çox sevirsən? Azərbaycan dilisi müəllimi, adlar nədir? Azərbaycan müəllimi Xalidə müəllimə, odun salamlarını göndərirəm. İngilis dili müəllimi Anur, tarix müəllimi Anur müəllim, coğrafiya müəllimi Elad müəllim, İngilis dilində Anur. Çox gözəl. Biz də buradan sənin müəllimləri salamlayırıq, öz təşəkkürümüzü bildiririk və onların timsalında bütün müəllimləri öz çox sağlamımızı deyirik. Çünki bizim ən çox əziyyətimizi çəkən, əlimizdən tutub yazı yazmağı öyrədən məhz bizim müəllimlərimiz olur. Və sənin müəllimlərinin məyanaşı valideynlərinə də öz təşəkkürümüzü bildiririk. Bəs Əkrəm, boş vaxtlarında, asudə vaxtlarında nə işlə məşğul olursan? Daha çox kitab oxuyuram, test edirəm. Dərs və saatlər oxursan, yoxsa bədii kitablar oxursan? Bədii kitablar. Bədii kitablar da oxursan, çox gözəl. Bəs hər kəsin belə deyə, həyatda bir idealı olur, böyüyəndə onu oxşamaq istəyir. Sən nə həyatda idealın kimi? Atan-anan. Atan-anan, çox gözəl. Atan-anan haqqında məlumat verərdin, zəhmət olmaz. Anam məktəbdə işləyir, kitabxana müdürlüyü, atam da aşbazdır. Çox gözəl. Adlar nədir? Anamın adı Elnurə İskəndər, atamın adı Hikmət İskəndər. Hikmət İskəndər, bacın qardaşın var özünün? İki qardaşım var. Adlarım da ne zəhmət olur? Məhəmməd İskəndər, Yusuf İskəndər. Neçə yaşlar var qardaşlarla? Məhəmmədi 3 yaşı var, Yusufin isə 8 yaşı. 8 yaş var. Məktəbə edir də yəqin ki, Yusuf. Bəli, bəli. Neçənci sinifdə oxuyur? Birinci sinifdə oxuyur. Birinci sinifdə. Dərslərində köməkli edirsən ona? Bəli. Çox gözəl. Biz də öz redaksiyamız adından, Çağdaş Təhsil Redaksiyası adından Saatlı rayon Mehman Ağayev adına 2 saylı ümumi orta məktəbin qabacı və nümrəvi şagirdi İskəndərov Əkrəm Hikmətoğlu fəxr fərmana tətbiq olunursan. Təbrik edirik, uğurların daha da bol olsun inşallah. Bu sən axırıncı deyil, axırıncı uğurun olar. Bəs buradan kamera qarşısından öz müəllimlərinə, öz valideynlərinə bizlərə nə söz verirsən öz gələcək həyatından, öz təhsilindən bağlı? Təhsilimdə yaxşı olacaq, inşallah uğurlar əldə edəcəm və öz məqsədimə çatacağam. Bəs buradan səndən təhsil vaxtından aşağı səviyyədə oxuyan şagirdlər nə demək istəyirsən? Ümumiyyətlə, təhsil vaxtlarında dərslər oxusunlar və test etsinlər, çoxlu kitab oxusunlar. Çox gözəl. Bəs hansısa məktəbdə keçirilən, hansısa müsabiqələrdə, sınav imtahanlarında, yarışlarda iştirak etmişsən? Nailiyyətlərin var nəsə? 361 bal toplamışam. Çox gözəl. Hansı sınav kursundan? Xəzər sınav kursundan. 360? 361 bal. Çox gözəl. Yəni, bu böyük bir göstəricidir. Təbrik edirik bir daha səni. İnşallah, dediyim kimi, gələn müsahibəmizi gələcəyin gözəl bir hüquqşünası olarsan, onu da götürərik. Çox sağ olun. Uğurlarım bol olsun. Thank you.
Əvvəla biz səni salamlayırıq Şəbnəm. Bizim əməkdaşlarımız bir müddət öncə sizin məktəbinizdə olmuşdu. Məktəb öz sinifinin istedadlı və nümunəvi şagirdlərinin adlarını bizə vermişdi. Onların içində sən də var, səni təbrik edirik, uğurların bol olsun. Biz səni yaxından tanıyırıq, sən də özünü təqdim elə, səni izləyən digər məktəb yoldaşların, sinif yoldaşların, digər həmyaşların da səni yaxından tanısınlar. Mən Mirzəzadə Şəbnəm, yadigar qızı, Saatlı şəhərində, Mehman Ağa adına 2 saylı tam orta məktəbdə 6-cı sinif şagirdiyim. Çox güzel, 6-cı sinifdə oxuyursan, artıq belə deyək, məktəbin yarı hissəsini başa vurmuşsan. Bəs hansı peşənin sahibi olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyirsən, çox gözəl. Nə həkimi? O daha bilmir. Daha qərar verməmsən, amma həkim olmaq. Bu sənin öz şəxsi qərarındır, yoxsa valideynlərin istəyidimi? Özüm. Özüm istəyidimi. Çox gözəl, həkimlik peşəsi çox gözəl, çox şərəfli bir peşədir, amma yəqin ki, bilirsən, yiyərlənməsi ən çətin olan peşələrdən biridir, həkimlik peşəsi. Həkim olmaq üçün daha çox oxumaq lazımdır, dərslərdə daha da fəal iştirak etməlisən. İnşallah məqsədinə nail olarsan, qarşıfa qoyduğun peşəyə yiyələnərsən, səndən də gələcəkdə şagird kimi yox, gələcəyin gözəl bir həkimi kimi müsahibə götürər, inşallah səndən. Bəs hansı dərsləri daha çox sevirsən məktəbdə? Mən ən çox riyaziyyat. Riyaziyyat fənni də bütün elmlərin açarıdır. Yəqin ki, bunu bilirsən. Bəs hansı müəllimləri daha çox sevirsən? İngilisdə müəllimimiz. Adı nədir? Xəyalə müəllimə. Çox gözəl. Biz də burdan Xəyalə müəllimləri salamlayırıq. Sənin bütün müəllimlərini salamlayırıq. Onlara öz çox sağolumuzu deyirik. Sənin valideynlərinə də çox sağolumuzu deyirik. Sənin kimi istedadlı bir şagird yetişdirdikləri üçün minnətdarlığımızı bildiririk. Bəs sən burdan kamera qarşısından öz valideynlərinə, öz müəllimlərinə, öz gələcək təhsil həyatından bağlı nə söz verirsən? Mən ilk evsə müəllimlərimi salamlayıram burada və bütün şagirdlərə demək istəyirəm ki, onlar yaxşı oxusun və belə yaxşı fəxri fərmanlar alsın. Çox gözəl. Bəs məktəbdə keçirilən Şəbnəm, hansısa müsabiqələrdə, tədbirlərdə iştirak etmirsən? İştirak etməmişsən. İnşallah iştirak edərsən, sınav imtihanlarından da gözəl yerlər tutarsan, gələcəkdə ali məktəbə qəbul olarsan, inşallah. Bəs məktəbdən gəldikdən sonra boş vaxtlarında, səmərəli vaxtlar nə işlə məşğul olursan, nə iş görürsən? Elə vaxt dərs edirəm, sonra maxınızad qulaq asıram, rəqs falan edirəm. Bilir, çox gözəl. Bəs hər kəsin həyatda bir idealı olur, böyüyəndə onu oxşamaq istəyir. Sənin həyatda idealın kimdir, böyüyəndə kim oxşamaq istəyirsən? Mən ən çox anam oxşamaq. Anam oxşamaq istəyirsən, çox gözəl. Biz də öz redaksiyamız adından, Çağdaş Təhsil redaksiyası adından Saatlı şəhəri Mehman Ağayev adına 2 salı ümumi orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Mirzəzadə Şəbnəm Yadigar qızı fərqli fərmanına tətbiq olunursan. Böyük təbrik edirik, uğurların daha da bol olsun. İnşallah bu sənin axırıncı deyil, axarıncı uğurun olar. Bir daha təbrik edirik. Çox sağ ol. Qarşımıza 3 istedadlı idmançı şagirdlər çıxdı. Təbrik edirik sizi. Biz sizin adınızı bir müddət əvvəl jurnala vermişdik. İndi də gəlmişik sizin adınıza. Fərqli fərman gətirmişdik. Fərqli fərmanın tərtif eləmək istəyirdik. Biz sizi yaxından tanıyırıq. Siz də özünüzü təqdim edin. Siz izləyən digər məktəb yoldaşlarınız, həmyaşlılarınız da sizi yaxından tanısınlar. Mən Məhərrəm Avrazi, Saatlı rayon Tatar Şəntam Orta Məktəbinin 9-cu sinif şagirdiyəm. Məhərrəm Avrazi, Saatlı rayonu Tatar Kənd Tam Orta Məktəbinin 3-cü sinif şagirdiyəm. Mən Məhərrəm Ova sakinə, Saatlı rayonun Tatar Kənd Tam Orta Məktəbinin 7-ci sinif şagirdiyəm. Çox gözəl, biz yaxından tanıdırız sizi izləyicilərimizdə. Rayət, böyəndə hansı peşən sahib olmaq istəyirsən? Artıq 7-ci yaşına çatırsan, hansı peşən sahib olmaq istəyirsən? Polis.
polis olmaq üçün çox gözəldir. Polisli peşədir, çox şərəfli, çox gözəl peşədir, amma polis olmaq üçün yəqin bilirsən, dərslərini daha da yaxşı oxumalısan, daha da fəal iştirak etməlisən. Bəs sən razı, hansı peşəsən? İdman müəllimi. İdman müəllimi, çox gözəl. Burada sənin bir 30-a yaxın medallarınla tanış olduq. Sənin taekwondo'da uğurlarından biraz danışardın bizə, aldığın fərqli fərmanlardan, uğurlardan, medallardan. Bəhs edə bilərsən onlardan? 2011-ci ildə məşğul olmağa başlamışam. Aha. Hələ də davam etdirirəm. Çox gözəl. Sənin orada qara kəmər mükafatın belə var. Onu harada almışsan? Nə üzrə keçsin yarışda? İmtihan. İmtihan da almışam. Çox gözəl. Bir daha təbrik edirik səni. İnşallah uğurların bol olar vətənimizə, millətimizə, elinə, obana, ailənə xeyirli bir övlad olarsan. Azərbaycanın bayrağını daima ucalardan dağalandırarsan inşallah. Bəs səkinə, sən hansı peşənin sahibi olmaq istəyirsən? Polis olmaq istəyirsən. Polis olmaq istəyirsən, çox gözəl. Səndə bu istək hardan yarandı? Öz istəyindir, yoxsa valideynlərin istədir? Öz istəyindir. Öz istəyindir, çox gözəl. Bəs ən çox sevdiyiniz dərslər hansılardır məktəbdə? Məndə İngilis. Məndə riyazi. Məndə İngilis. Çox gözəl. Bəs ən çox sevdiyiniz müəllimlər? Rəhams. Məndə Rəhams. Hamısı, biz də sizin müəllimlərinizi burada salamlayırıq, öz təşəkkürümüzü bildiririk. Çünki bizim valideynlərimizdən sonra ən çox əziyyətimizi çəkən məsələ bizim müəllimlərimiz olur. Onların bizim üzərimizdəki əziyyəti danılmaz əlbəttə ki. Çünki ilk dəfə məktəbə qədəm qoyduqda bizim əlimizdən tutub yazı yazmağı öyrədən də məsələ bizim müəllimlərimiz olur. Bir daha sizi təbrik edirik, biz də öz redaksiyamız adından. Çağdaş Təhsil Redaksiyası adından Saatlı rayon Tatar kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Məhərrəmli Razi Əbülfət oğlu, Məhərrəmli Rayiyyət Əbülfət oğlu və Məhərrəmli Səkinə Əbülfət qızı Rəqbəmandan təhvif olunursunuz. Təbrik edirik, uğurlarınız daha da bol olsun inşallah. İnşallah bu sizin axırıncı deyil, axarıncı uğurunuz olar. İnşallah gələn müsahibəmizdə sizdən şagird olaraq yox, hansı peşəyə yiyələnmək istəyirsinizsə, sizin ikinizi polis olaraq, sən də gözəl bir idman müəllim olaraq inşallah gələcəkdə səndən müsahibə götürərik. Bəs buradan kamera qarşısından öz müəllimlərinizə, öz valideynlərinizə nə demək istəyirsiniz? Çox sağ olsunlar, bizi bu yerə gətirdiniz. Biz də çox sağ olsunlar. Biz də sizə təşəkkür edirik bir daha təbrik edirik, uğurlarınız bol olsun. İnşallah axırıncı uğurunuz olar. Çox sağ olun.